Ötən ilin oktyabrında Ermənistanın Gəncəyə atdığı raket hücumu nəticəsində iki gözünü itirmiş 27 yaşlı Pərvin Qasımova dağılmış evlərinin dəyərində məbləğin onlara verilməsini yaxud ailəsinin Bakı şəhərində mənzillə təmin edilməsini istəyir. Bu barədə Qafqaz İnfoya müraciət edən Pərvin Qasımova bildirib ki, Gəncədən Bakıya müalicə məqsədi ilə hər dəfə gedib gəlmək onlar üçün çətin məsələdir. Hər şeyimi Gəncədə itirdiyimə görə ora qayıtmaq mənim üçün ağrılı məsələdir. İki gözümü itirdiyimə görə onsuz da Bakıda Zərifə Əliyeva klinikasında müalicə alıram. Bu günlərdə mövcud duruma görə 5 ildir evli olduğum həyat yoldaşımdan öz istəyimlə boşandım. İki qızım var. Böyük qızım atası ilə birlikdə qalır. Balaca qızım mənimlədir. Hazırda anamla birgə Bakıda qohumumuzun evində yaşayırıq. Raketin atıldığı günü xatırlayan Pərvin Qasımova qeyd edib ki, həmin vaxt ata evinə valideynlərinin doğum gününü qeyd etmək üçün gəlibmiş. Partlayış zamanı anamla və iki qızımla birgə xəsarətlər aldım. Anamın gözlərinə şüşə doldu və kəsiklər yaralar aldı. Böyük qızım psixoloji sarsıntı keçirib. Kiçik qızım xırda cızıqlarla hadisədən qurtuldu. Mənim əlimin vətəri kəsildi. İki barmağımı çətinliklə idarə edirəm. Bədənimdə qəlpə qalıb, çənəmdə sınıq var, boynumda qırıqlar var, dişlərimin bir çoxu qırılıb. Alnımdakı yaraları əməliyyat nəticəsində aradan qaldırıblar. Ən böyük zərəri isə gözlərimdən almışam və iki gözümü itirmişəm. Sağ gözümün bərpa olunmasına biraz ümid var, amma bunu zaman göstərəcək. Anam 130 manat pensiya alır. Bu pulla dolanmaq bizim üçün çox çətindir. Mənə hələ ötən ay birinci qrup əlillik təyin edilib. Hələ bu aydan əlilliklə bağlı pensiya alacağım. Məlum hadisədən sonra mənim müalicə və əməliyyatlarıma Heydərliyə fondu və bir sıra şəxslər tərəfindən köməklik edildi. Bütün bunlara görə onlara minnətdaram. Ancaq dövlətimizdən və səlahiyyətli şəxslərdən xahiş edirik ki, bizim mənzilimizin dəyərini maddi şəkildə bizə qaytarsınlar, yaxud da Bakıda mənzillə təmin etsinlər.